Şəhərin Nərman Nərmanov adına 3 saylı tam orta məktəbinin 11C sinifinin məzunları yüksək nəticə göstərərək 19 şagirddən 17 nəfəri Ali Məktəbin tələbə adını qazanıb. 610 bal toplayaraq Azərbaycan Dövlət Neft və Sənaye Universiteti Kompüter Elmləri Tədris İngilisçisi fakültəsinə qəbul olmuşam. Əsas bu nəticəni qazanmağım, bu uğurum hazırlıq müəllimləri və müştəf müəllimlər sayəsindədir. Buradan bütün müəllimlərimə öz minnətdarlığımı, təşəkkürümü bildirirəm. 576 ballı Bakı Dövlət Universitetinin Dövlət və İctimai Münasibətlər fakültəsinin tədris ingilisisinə daxil olmuşam. Sinif yoldaşlarımın hamısını təbrik edirəm. İnşallah bundan sonraki həyatlarında daha çox maliyyətlər əldə edərlər. Dövlət İmtahan Mərkəzinin keçirdiyi qəbul imtahanlarında cəmi 525 bal toplamışam. Sinif yoldaşlarımın hamısını təbrik edirəm. Hamısının tələb adı mübarək. Bundan sonraki həyatlarında da hamısına uğurlar diləyirəm. Təməli ibtidai sinif müəllimi Əsədova Ayda tərəfindən qoyulmuş bu sinifdən biz həmişə yüksək nəticələr gözləmişik. Bugün mənim sinif rəhbəri olduğum 11C sinifindən 19 nəfər şagird ali məktəblərə, 17-si ali məktəblərə, 2-si isə kollecilərə daxil olubdur. Mən bu münasibətlə sinifimdə təhsil alan bütün tələbələrimi bu münasibətlə təbrik edirəm. Həyat yollarında onlara uğurlar arzulayıram. Şamxalat Gözəlov, Elgiz Abdurrahmanov, Dünya TV.